Finally, the day has came. As promised, today we are going to watch a show that had a special guest. A girl who was haunted by two jinns for almost 10 long years. This show was aired live on Azerbaijan's national TV. I'm really excited about this one, so let's just get straight down to it. But first, please don't forget to drop a like. As always, don't forget to subscribe to help us, and don't forget to hit that notification bell to be notified every time we post a video. With all that being said, let's dive into today's mystery, shall we? This show has 3 permanent members, 2 psychologists, and an Islamic paranormalist. This girl was invited to this show with her mom and brother, so her problem would be discussed by the experts. Geranboydan gələn ailə buradadır, buradasınız. İndi mən istəyirəm sizdən soruşam. Bu xanımın iştirakı ilə biz bu məsələləri gündəmə gətirsək bir problem olmaz. Mikrofon götürək. Yəni xanım verilişdə auditoriyamızda iştirak eləsə, indi siz onu gətirib oturtmuşsunuz. Yəni biz problem yaşamarıq. İstəmirsiniz? Yox, yəni ki xanım otura bilər də yəni burada verilişdə. Problem olmaz. Aha, çox gözəl. Here, the host welcomes the family to the show and asks them if there won't be any problem if they mention the girl's problem and her past and talk about it on TV and if she's comfortable with it. Və indi siz qardaşısınız xanımın. Siz neçə uşaqsınız? Mikrofonu yaxın tutun. 2 bacı, 1 qardaşı. 2 bacı, 1 qardaşsınız. Xanımın neçə yaşı var? 24 yaşı var. Neçə? 24. 24 yaşı var. Ailəli olub xanım? Xeyr, subay. Ailəli olmayıb. Orta təhsil. Neçə yaşına qədər xanım normal həyat? 13 yaşına qədər normal olubdu. 13 yaşından sonra bu epilepsi deyilən bir əsmə, yəni qıcı olma deyirlər. Göz dil qatlanmasıdır, sonra qol. The family says there is no problem, and then the host starts asking the questions about her and her family. Here, her brother starts explaining her situation, that she started having epilepsy signs and symptoms at the age of 13. By the way, throughout this show, keep watching people's reactions closely, especially girl herself. For example, here, she looks back at a woman among the guests who apparently is scared by the girl. You will see that woman later in the video. Bir 2 ayını, 3 ayını, 5 ayını belə deyək, yəni normal olmuyubdu. Yəni ağrısı olubdu. Onu özü ailəndə onları bilmir, yəni yadında qalmır həmən şeylər özündə. Here, the brother explains that her situation has been really tense for the last 2 or 3 months, and she wouldn't remember what she has done after she passes the epileptic moments. Yəni biraz baxmısınız. Bəs niyə siz bu məsələni mistika ilə əlaqələndirirsiniz? Axı siz bizə müraciətinizdə başqa şey demişdiniz. Nəyə əsasən? Yəni orada baxmısınız, mən göstərmişəm, indi o da bilirsiniz. Bəli, o videoya mən baxdım. Hə, orada olduğu formada, yəni hel olur. Orada xanıma müxtəlif insanlar, din adamları, baxıcılar, kimlərsə nəsə söyləmək istəyir, neysə. Yəni siz belə düşünürsünüz ki, hansısa bir qüvvə bu qızı təsir. Here is where the story begins. The host asks that if the family thinks that a paranormal thing has happened to her. He doesn't mention the name Jinn for a couple of reasons that we are going to talk about why later in channel. Deyir ki, yəni güzgün qabana keçirəm, yəni televizyon qabana kimsə məni də itələmək istəyir, orada güzgüyə dəyəm, yıxılım məsəl üçün. Bir də üzr istəyirəm. Sonra deyir, məsəl üçün, gecə yatdığı yerdə və ya oturduğumuz yerdə hamımız oturub televizora baxırıq. Deyir, səni çağırırlar. Deyirəm, qadam, bir kim çağırmır, yəni çağırmırsa mən də eşidirəm. Pisimlə deyir, güzgü keçir gedir. Her brother explains why it's been tense for the last 2 months. He says one day they were watching TV that she again experienced epilepsy and fell down right in front of them and then told her brother that someone is calling you. But her brother replies, "We hear nothing," and calmed her. Üstündən bir 10 dəqiqə keçir, yenə deyir kimsə səni çağırır. Durub çıxmaq istəyir, qoymadım. Yəni ondan sonra yenə başladı elə o formaya düşməyə. Sonradan yenə ayıldı, yenə öz qaydasında bax elə. Qulinnas hadisələrdir. Bunlar indi yəni quşlar göyərçinlər var. Amma bunun zəhmət olmasa Qalib müəllimə verək. Qalib müəllim, bu epilepsi xəstəsinə, yəni o aid olan bunlar əlamətlərdir. Məncə o xəstələrdə axı belə. This is the psychologist of the show, and he doesn't believe in paranormal apparently. The host asks him if it can be because of mental issues and psychotic reasons,
And of course, you know what the psychologist will reply. Basmalar, nə bilim, belə şeylər olur. Olur. Epilepsiya xəstəliyində hər dəfə priz tutma zamanı beyin hüceyrələrindən bir hissəsi məhv olur. Və əgər bu tutmalar müalicə olunmursa, onun ruhi sferasında bəli dəyişikliklər baş verə bilir. Psychologist answers with certainty and says, sure, every time someone experiences epilepsy, their brain won't function normally, and what they say or see may not be logical, and if the situation doesn't get treated by the doctors, it can get even worse. Ruhi sferasında dəyişmələr, halüsinasiyalar, qarabasmalar və bu cür müəyyən şeylər ola bilər. Yəni deyirsiniz ki, bu normaldır, belə xəstələrdə bu... Bəli, belə xəstələrdə adətən, əgər müalicə olunmursa, sonradan onun ruhi sferasında dəyişikliklər baş verir. Buyurun. Bir dəfə də elə olub, aynanın qabağında oturub parmağını kəsibdir, yəni o formada. Deyir, mənə kimsə də deyir ki, bu rəyəni aynaya. Her brother says something a little scary. He says that even once, she stood in front of the mirror and cut her finger, and when we stopped and asked her why you did this, she said, they have told me to do this. Now, I don't know about you, but if someone tells me that it happened to someone, I probably would think of other reasons than psychotic reasons. Buyur Həsən. Xanım ola bilər xəstəliyi var, amma xanımda, yəni, birisi necə, mən hiss edirəm hansısa bir qüvvənin ona gəlib təsir etdiyini. This is the paranormalist. His name is Hassan. He says it might be because of psychotic reasons, but I am feeling some odd energies coming from her. Şəxsən mən hiss edirəm, bir parapsixoloq olaraq, bir ekstrasens olaraq sözümün arxasında dururam və mən hiss edirəm ki, xanıma hansısa bir qüvvə müdaxilə eləyir. Ola bilər xanım xəstədir. Məsələn, hansı? Mən adını çəkmək istəmirəm axı, birisi efirdə icazə vermiş bəzən bu adları çəkməyə. Niyə deyəcəksiniz? Yəni mən... Ya deyəcəksiniz cin müdaxilə eləyir, ya deyəcəksiniz şeytanda. Bundan başqa yolu yoxdur. The host chooses his side here and shows that he doesn't believe in paranormal either, apparently. He says you either are going to say a jinn or a devil has caused this. Yəni xanımın gözlərinə baxanda artıq bu qüvvə görsənir. Siz bunu görürsünüz. Bu sadəcə ruhi sferada olan bir insanın baxışlarıdır. Orada pozğunluq olan insanın baxışlarıdır və mən hesab edirəm ki, müalicə lazımdır. Özü də ciddi müalicə lazımdır. Elgiz müəllim. Bəli, buyurun. Çox üzr istəyirəm. Anazim iynəsi siz təsəvvür edin bu adamı yatsıtmır oranda. Renal iynəsi yatsıtmır. Amma bir dənə Quran surəsi onu yatsıdıra bilər. Düzdür? Bir Quran surəsi onu yatsıdıra bilər. Her brother says psychologists keep giving her injections that just falls her asleep but never treats her. Hassan asks if Quran verses affect her, and her brother says that when I recite Quran to her, she can sleep. Quran surəsi, Yusuf surəsi gələndə ən çox yəni deyir, belə üzr istəyirəm o sözümə görə deyir, insan zübbəsi deyir, ölüsündən deyir, canımızı qurtardı. Dirisindən canımızı qurtardı, indi ölüsü deyir başladı. From here on, Hassan starts interacting with the girl, or better say, interacting with what has corrupted her. The show will get really convulsive from here on. Yəni belə bir şeylər, yəni özünü hiss eləmir də o yanından sonra bu adam ucurları. Yox, bir dəqiqə çox üzr istəyirəm. İndi mən düz başa düşdüm. Demək siz deyirsiniz ki, adını çəkdiyiniz o preparat çox güclü yuxu gətirici bir preparatdır. Əslində onu çox ağır xəstələrə Ümumiyyətlə epilepsiyanın bir sıra növləri var. Hətta elə epilepsiya var, bu yaxında mənə xəstə gəlib ki, It happens again here. She looks back at the woman that is apparently frightened. 4-5 dəfə bunda qəhqəhə ilə gülmək tutması baş verir. Bu da epilepsiyanın növlərindən biridir. O xatırlamırsa, tutmanın növlərindən biridir o. Qaribəm, çox üzr istəyirəm. Bir dəqiqə dayanın. Xahiş edirəm, mənim sualıma cavab verin. O məsələdən başlayaq. Siz dediniz ki, indi siz indi bildirdiniz ki, bu qız o dərmanları qəbul edir, yata iynə vuruldu. Amma Quran surəsini oxuyanda qız sakitləşir və yatır. Elgiz müəllim, bu birinci qüvvə ondan yox olur. Bu birinci faktdır. Yəni bu birinci fakt da artıq təsdiqlənir ki, burada hansı qüvvə olduğunu. Yəni niyə görə Quran surəsi, yəni o boyda ağır iynə təsir etmir. Qurban oldum Allaha. Bir dənə o Quran surəsi gələn kimi qız sakitləşir. Here, the host first asks her brother that if Quran really helps her, and as you saw, her brother says it does. And then Hassan says something pretty logical. He says that those strong injections doesn't help her, but instead, the Almighty God's Quran helps her to get calm. Çox maraqlı. Bu ən strəsin namaz qılanda belə olubdur. Namaz qılanda dəsmadan sol tərəfə yıxıb həmişə. Artıq məlumdur yəni. Yanına gedir, deyir, məni çağırırlar. Ondan birisi iynə vurulandan yatmayıb. Dizim üstünə. Ürəyimdə Allahu Əkbər olmuşam başının üstündə, sağ əlimi qoyub üstünə. Bunu heç mən bölümdəki heç ağzımı açılmasa, bu da işin bilməzlə danışıram. Əlini götürüb başının üstünə ki, oxuma, yəni nə oxuyursan. The brother talks about something spooky again.
He says one day, when she was not feeling well, I told her to put her head on my leg and I started saying prayers so I can put her to sleep. I was whispering so slowly that almost just my lips were moving, but after some minutes, she told me aggressively to stop it. You're disturbing me. Ha, götürüb ki oxuma. Hə. Yəni bunu indi kim Mən üzr istəyirəm, Gülgün bəy, müdaxilə eləmək istəyirəm. Çox üzr istəyirəm, çox üzr istəyirəm. Qardaş bayaqdan danışır və mən bayaq kadr arxası da xanımı gördüm kənardan və baxırıq ki, xanımın gözləri, bəbəkləri baxırsınız normal baxmır. İndi bizim həkim qardaşımız da yəqin təyin elədi. Yəni onun həm sinirləri yerində deyil, həm göz bəbəkləri normal baxmır, dik baxır. Bax içində qəzəb var. Baxın onun fikirlərinə əks fikir söylənən kimi içərisində bir qəzəb, istehza yaranır. Baxın ona. This man, who seems to be one of the doctors of the show, says that I am feeling odd energies from her. He says, as you can see, there is a hidden aggression in her eyes. Və mən hardasa Həsən qardaşımın fikirlərindən razılaşıram həmin o cin şeytan məsələsi ilə bağlı. Çünki həqiqətən də oxşuyur həmin o hallara. Bax görürsüz qardaş da bayaq dedi ki, Quran surələri oxunduğu halda onda rahatlıq olur. He continues that he's kind of convinced with what Hassan said about the jinn stuff. First, because of her situation, and secondly, as her brother said, Quran calms her. Bir məsələni də toxunum ki, bilirsiniz, istər xəstə olsun, istər hər hansı bir mistik təsirlərə məruz qalmış insan olsun, əgər o insan o haldan çıxmaq istəmirsə, arzulamırsa və xəstədirsə, sağalmaq istəmirsə, sağalacağına inanmırsa əgər, heç vaxt ona hər hansı bir yolla kömək eləmək mümkünatı yoxdur. Mütləq o inanmalıdır ki, o sağalacaq. İndi qızımız inanır ki, sağalacaq. Özündən soruşaq. Siz inanırsınız ki, sağalacaqsınız. Onda böyük formada inamsızlıq var. Hə? Necə? İnanmırsınız ki, sağalacaqsınız? Doctor says whether she's mentally ill or whatever, if she doesn't believe that she will get treated, she won't get well. And the host asks her, as you saw, he asks her, do you think you will get well? And she says no 2 times in a weird way. Now just watch what's gonna happen next. Niyə qızım? Bir dəqiqədən. Cinlərini qaldırmışıq Öjəyə Gizm müəllim. Hə? Jon cinlərini biz oyatmışıq. Gizm müəllim, bir O Öjə burada çox istənir, özü deyir, bəlkə hücum da eləyə bilər bizə. Yo, siz Allah belə şeylər olmaz. Siz gəlin. Hassan says it is because we woke the jinns inside her, and it's even possible that she attacks us. Həsən bəyə də müşahidə aparıram, xanıma da. Həsən bəyin hərəkətlərinə xanım çox pis qıcıqlandırıcı hərəkətlər, reaksiya verir. Həsən neyinir ki bəyəm? Mən Həsən bəyə də müşahidə altında saxlayıram, xanımı da. Xanım Həsən bəyin hərəkətlərinə çox aqressiv reaksiya verir. Mən hətta burada oturmağa qorxuram. This woman, who seems to be one of the guests, says that I was watching Hassan and this girl, and she's showing really aggressive reactions to what Hassan is doing. She says that even I'm frightened that I'm sitting here this close to her. Yəni onun cinlərini oyatdım mən. Onu oyatdım. Xanımın cinlərini oyadıbdı. Xanımın içərisində hal-hazırda cin var. Bir dəqiqə xahiş edirəm. Çox üzr istəyirəm. Biz reklamlara ayrılırıq Sabir müəllim. Reklamlara ayrılırıq. Reklamlardan sonra söhbətimizi davam etdirərik. Vallahi mən həyatımda belə şeylər görməmişdim və bu Gəlin əyləşin, xahiş edirəm. Çox çətindir, təbii ki, vallahi mən dəhşətə gəlmişəm. Now what happened may not seem scary from our phones or computers' screen. But as you can see, everybody here is frightened, and it even spooked out the host, the doctors, even as you can see the guests who were sitting at the first row are not there anymore and have run away. Her brother seems completely normal because he surely is used to this, though her mother is scared too. Buyurun, danışmaq istəyirsiniz? Mən bizi də sözümü deyəməyəcəm. Təbii ki, Sabir müəllim, deyərsiniz, görə qardaşı nə deyir?
yarın özü yaxşı olubdur. Sən mən qardaş, bu 3 ay bunu cinhərik, bax bu formada olub. 2 ayını gecə gündüz yatmamışıq. Bir ayın sonra bizlə bağışıb, deyə əməllə gəlmişəm. Durdu, ayın 5-i dedi, çıxaracam dedi, əməli çıxaracam dedi. Qapımda üzrüsə bir itin də var idi. Dedi, əməli itə salacam, it ölsə bacın sağalacaq. Həmən günə ayın 5-i yox, 6-sı it öldü. İt öləndən sonra da bu gəldi, dedi ki, mən indi gedirəm, namaz qılmalıyam, müsəlman olmaq istəyirəm sənin şərtindən. Namaz qıldı, Quran kitabını öpdü, əlhəmdülillah elədi, dedi, surə də var, tapşırdım, bu surəni qoysan, qızlar nə yapıyor, problem olsa, çağırarsan, gələrəm. Amma qızın özü bilməsin bunları, yaddaşından da siləcəm bu 3 ayı, ki, yaddaşında işini qalmasın. 3 ay bu yaddaşından sildi, qız özü oyandı, özünə gələndə dəli kimi, dedi 3 gün dəli kimi olacaq, qız dedi, işimi tanıya bilməyəcək. 3 gündən sonra düzələcəkdi. 3 gündən sonra da düzəldi. Bunu kim dedi sizə? Özü deyirdi. Özü deyirdi, aha. Adına kimi dedi, yaşına kimi dedi, duasını da verdi, getdi ki, bu duanı qoyarsan mən gələcəm. Onu dedim, bir psixolog yanında apardım, bir uşaq kimi hərəkətlər başladı eləməyə bu 10 gün müddət ərzində. Dəli kimi bir hərəkətlər, əlini sorur deyildi belə. Apardım psixolog yanında, dedi para psixologuna belə psixolog xəstəlikdir, analizini iynə verdilər, sonra çiklador verdilər, dərman verdim, təsir eləmədi. Mikrofona danışın, qardaş. Heç biri yatırmadı. Sonra mən onu Allah Əkbər edib əlimi qoyanda elə, bildim ki, bunun içində biri də var. Sonra onu çağırdım, o da dedi ki, mənim bu bacımdır, əkizimdir, dedi güya. Dedi, mənim əkizimdir, məni axtar. Biz müsəlman olanda dedi, bizi axtarıb dedi, öldürmək istəyirlər. İndi bunu dəqiqində siz bilərsiniz, indi hansı. Now I will sum up what her brother says. Supposedly, from what her brother said, there were 2 jinns who had haunted her. But one of the jinns one day told her brother that she wants to leave, the jinn. He says, the jinn who was talking through my sister's mouth said that I will transfer the curse to the dog that you keep and it will die after 5 days. He says the dog did not die after 5 days, though it dies on the 6th day. He says the jinn told me her age and her name and said that your sister will start acting crazy for 3 days, but after 3 days she will feel okay and I will delete these 3 days from her memory. They realized there were 2 jinns corrupting her after this coincidence because she still was not okay and there was another jinn corrupting her. Həsən, xahiş edirəm, şey eləməm, saxlayaq çünki... Whoa. I thought this guy doesn't believe in paranormal. Ya deyəcəz cin müdaxilə edir, ya deyəcəz şeytanda. Bundan başqa yolu yoxdur ki. Həsən, xahiş edirəm, şey eləməm, saxlayaq çünki... This teaches me to watch who I'm talking sarcastic to. Bu efirdə olan bir şey deyil. Bir dəqiqə, nədən qorxuram? Bu efirdə olan bir şey deyil. İndi bir məsələ var, Həsən, xahiş edirəm. Hə? Hə, çox təsir edir. Buyurun, Sabir müəllim. Bu xanımda epilepsiyanın bir növüdür. Epilepsiya olanda qardaş, bir dəqiqə. Sabir müəllim, Epilepsiya olanda... Epilepsiya olanda 13 yaşından gəlmişəm, 13 yaşından da bu bunun Mən görmüşəm, bir dəqiqə. Dində sağlıq xəstəsi. Bir dəqiqə. Epilepsiya olanda qardaş, şuuraltı qüvvələr parçalanır. Müəllim, məndə niyə parçalanır? Mən dində heç bilmirəm, can kimdir, mən onu bilmirəm. Epilepsiya, Egizməm, onun sifətini bilmirəm. Qızın sifətinə baxın. Şuuraltı qüvvələr parçalanır və həmin vaxt cin də gələ bilər, şeytan da gələ bilər. Hal-hazırda yəni mənfi qüvvədir onda. Gözün ağzından görür. Mənfi qüvvədir. Ancaq hansısa bir səbəb lazımdır. Səbəb nədən baş verir? Səbəbi bu törədir. Əməllə gəlibdir, gələndə Sara xəstəliyi törədir. Sara xəstəliyini bizim dildə... Now, because of the tension, most of whatever they're saying is inaudible. But this long-haired doctor says that he's still not convinced that this is paranormal. He says that epilepsy causes the logic to be faded, but her brother again confronts the doctor, saying that this girl talks about stuff that neither I or her knew. She says and talks about some names of the jinns that I've never heard before in my life, and I realized who they were after I did some researches. Gəlib mırdaqlanım qardaş, o onun təsirinə düşüb və çox şey, hər şey efirdə danışmamaya geçsə mən sizə başa Üzr istəyirəm, bir dəqiqən qardaş, nə əməl, nə bir şey. Bu epilepsiya belə olmur. Bəli, Elgiz müəllim, siz düz deyirsiniz. Fakt, hal-hazırda bizim gördüyümüz bir şey epilepsiya tutması deyildi. Bəli, bu sadəcə olaraq Hipokrat andı var. Bəli. Hər hansı bir xəstənin diaqnozunu, temboli belə, xüsusilə də belə populyar bir verilişdə səsləndirmək olmaz. Siz həkimdən və psixiatrdan möhkəm yapışın və onun müalicəsini eləyin.
onda psixoloji problemlər var. Bu ruhi, bəli, kənardan vahim görünür. Kənardan bu sahə ilə məşğul olmayan insanlar üçün dəhşət yaradır. Hətta mən gördüm, burada insanlar necə vəziyyətə düşdülər. Kənar. Amma sadəcə olaraq Pavlov bunu deyirdi, qabıqaltı düyünlərin vəhşiliyi adlandırırdı bunu. Sadəcə olaraq şuuraltı mərkəzlərin, beyin qabığında olan tormozlanma nəticəsində hərdən belə bir tutmalar olur insanda. Daha doğrusu xəstələr də insanda yox. Bu təbii ki, epilepsiya deyil. Bizim gördüyümüz bir şey epilepsiya deyil. Çok qeyri-adi bir şey. Sadəcə olaraq burada atmosfer, burada ruhi gərginlik, istər-istəməz efirdir. Burada gərginlik yaranır. Eyni zamanda onun elədiyi psixi təsirlər həsən. Again, this doctor says that what we witnessed wasn't epilepsy and it needs to be diagnosed. He advises the family to take her to doctors and do it seriously. He talks about the nerves and the veins in the brain and explains when the commands don't get through the nerves properly, what we witnessed might happen. He also talks about what Hasan did and says what he did might provoke the situation. Heç bir təsir eləmədim. Xanım oturmuşdu da. Sadəcə baxırdım. Orada oturan xanımı çağırın, danışsın zəhmət olmasa. Yox, mən gələndən belədir, gizlin-gizlindir. Sadəcə bayaq içəridə orada ərəb dilində belə nəsə söz yazıb. Amma gənc qızdır, cavan qızdır, onun gələcəyi var. Belə xəstələri müalicə eləmək mümkündür. Sadəcə olaraq tibbin köməyi ilə mümkündür. Qalib mən sizə deyim. Qardaş, ən ağır yuxu dərmanlarını vurursunuz da o xanıma. Ən ağır. Renalium. Əvvəla relanium yuxu dərmanı deyil, relanium trankvilizatordur. Vurmadıqları, saymadığı dərman qalmadı. İndi mən sizə... Hamısını gəlmişik dərmanlarda. Yəni bu dərman atıb təsir eləmir. At this point, Hasan confronts the doctor and says, I did nothing to provoke her, and says that you doctors have given the poor girl the strongest injections as the family says, but she's not treated. Bir xəstəni mən deyim sizə, bu birinci dəfə deyil, sadəcə bu formada mən görməmişəm. Here, the host says he's spooked out because he has never seen any person acting like this, and keep in mind that this show probably have had lots of guests like this, but this case surely is the worst. Bir dənə söz deyim sizə, bax, işdən gələndə dedilər ki, yıxılıbdır, alnı yerə dəyib pola. Akşam belə olanda, 2 gün bundan qabaq, akşam belə olanda bu formaya düşəndə tutmuşuq, danışdırıram, deyir, gördüm bacını nətər yıxdım deyir. Peçə yıxar gedim deyir, prosu, alnı dəysin yansın. Bəli. Haif deyir, tez keçdi peşdən deyir, yerə dəyib. Bu insan... His brother says that some days ago, when she was coming home from work, she had fell and hit her head on ground, causing her forehead to bleed. And 2 days ago, when she got like this again, meaning acting epileptic, I started talking to her and the Jinn told me, talking through the girl's mouth, you liked how hit your sister to the ground? Onları hansısa bir kənar qüvvə idarə edir. İndi mən sizə deyim. Bunlarda dində var ki, beyinə idarə edirlər. Unfortunately, this is the longest version of this episode of the show available on the internet. But still, that pretty much is it, and the show ended shortly after this. There are 2 other videos available from this girl. One is a video of her where a man is provoking the Jinn and talking to it so he can stop the Jinn from abusing the girl and make him leave her body. And the other video is a 6 minutes video of the girl talking about her situation after she has got completely well. They're both interesting, but would you like to see them too? Let us know in the comments. Also tell us what you think. Do you think it's real or fake? Now, if it's fake, the host, guests, and the girl and her family are great actors in my opinion. And well, yeah, that is it for today. I hope you enjoyed today's episode. So, please don't forget to drop a like, subscribe to help us, and never forget to hit that notification bell to be notified every time we post a video. See you in the next mystery.